Bəhrəm Bağırzadənin vəziyyəti hazırda stabildir. Ölkə TV-nin məlumatına görə, bunu açıqlamasında əməkdar artist Bəhrəm Bağırzadənin müalicə olunduğu Mərkəzi Gömrük Hospitalının Elmi Təcrübə və Tədris Mərkəzinin rəisi Rəşad Mahmudov deyib. Rəşad Mahmudov Bəhrəm Bağırzadəyə ağciyər köçürülməsinin zərurliyi, eləcə də müalicə üçün xaricə göndərilə biləcəyi barədə yayılan məlumatlara da münasibət bildirib. Hələ ki, ağciyər transplantasiyasından söhbət gedə bilməz. Hər hansı ölkəyə də transferi də gündəmdə deyil. Davamlı olaraq İtaliya başda olmaqla Avropalı mütəxəssislərlə müzakirə aparırıq, deyə Rəşad Mahmudov qeyd edib. O, bununla belə, əməkdar artistin vəziyyətinin hansı yönə gedəcəyi ilə əlaqəli məsələ haqda fikir söyləməyin hələ tez olduğunu bildirib. Rəşad Mahmudov Bəhrəm Bağırzadənin intensiv müalicəsinin davam etdiyini deyib.